Selam, kanalıma hoş geldiniz. Gününüz hayırlı uğurlu olsun. Dostlar, bu videoda keçmişte dondurmanı necə hazırlayırlarsa həmən reseptlə bir gözəl dadlı dondurma hazırlayacağım. Deməli, çox ucuzdu və nəticədə də çox dadlı bir dondurma hazırlamış olacaqsınız. Burada mən istifadə edirəm süd, şəkər və yumurta. Deməli, bizə lazımdır 500 ml süd, südün üzərinə stəkanın başından bir barmaq əski şəkər götürmüşəm, südə əlavə edirəm və qoyuram ocağın üzərinə şəkər tamamilə ərisin. Şəkər əriyənə kimi 3 ədəd yumurtanı ağlı sarılı mikserlə çalıram. Yaxşıca çalmaq lazımdır. Fikir verin, yumurtanı çalarkən qabınız sulu olmasın, yoxsa yumurtalar şişməyəcəkdir dostlar. Arada südü qarışdırıram. Süd də yaxşıca isinməlidir. Qaynayandan sonra süd götürürəm. Yumurtanı gördünüz, hansı hala qədər gətirirəm, tamamilə çalmaq lazım. Daha sonra az-az əlavə edirəm süddən, qaynar süddən və yenidən mikserlə qarışdırıram. Əlinizi saxlamamalısınız dostlar. Daha sonra həmən qarışımı süd olan qaba tökürəm. Yenə də mikserlə çalmaq lazımdır. Hamısını dökəndən sonra yenidən ocağın üzərinə qoyuram. Ocağın üzərində ola-ola yenə də qarışdırıram, mikserlə qarışdırıram. Siz istəsəniz çırpıcı vasitəsilə də qarışdıra bilərsiniz, fərqi yoxdur. Baxın dostlar, süd başlayacaqdır qalxmağa. Daha sonra bu cür olacaqdır. Bu cür olandan sonra ocağın üzərindən götürürəm. Bir ayrı qaba soyuq su tökürəm və həmən dondurmamızın məhlulunu həmən suyun içərisinə qoyuram və soyuduram. Gedib gəlib qarışdırıram. Köpüyü tamamen yatacaqdır. Daha sonra yarım paçka vanilin əlavə edirəm, qarışdırıram. Tamam soyuyandan sonra qapağını örtürəm və qoyuram soyuducuya, buzluğa 5-6 saat dayansın. Beş-altı saat keçəndən sonra dondurmanı bu cür edirəm, qarışdırıram, yəni tamam qarışdırdıqdan sonra yenidən soyuducuya qoyuram. Bir saat keçir, yenidən götürüb qarışdıracağım dostlar və dondurmamız artıq hazır olacaqdır. Üzərinə də evdə Snickers şokoladı var idi. Düşündüm ki, bunu sürkəcdən keçirdim. Marujanın üstünə döküm. Siz istəsəniz, yəni şokolad da alıb əridə bilərsiniz üzərinə döküb və yaxud da qoz fındıq ləpəsi də tökə bilərsiniz. Bu artıq sizin istəyinizə görədir. Belə dostlar, indi isə mən sizə bir şey göstərim. Deməli, mənim dondurma qaşığım yoxdur və bu üsuldan istifadə elədim. Sizin də qaşığınız yoxdursa, bir balaca çömçə vasitəsilə beləcə etmək olar. Çox rahat və asan.
Çalışın dondurmanı götürəndə üstdən götürəsiniz. Beləcə hazırdır. Üzərinə də sürtkəşdən keçirdiyim şokolad ovuntusunu səpirəm və dondurmamız yeyilməyə hazırdır. Bu qədər dostlar. İzlədiyiniz üçün təşəkkür. Siz də hazırlayın, çox bəyənəcəksiniz. Arzum budur, hər kəsin rozisi bol, qazancı artıq olsun. Bəyənməyi unutmayın, kanalıma yeni qoşulanlar, abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür. Yeni videolarımı gözləyin. Hələlik.